Masallı rayonunda əkinçilik üçün yaz mövsümünə suvarma suyunun yaxşılaşdırılması ilə əlaqədar işlərə başlanılıb. Torpaq kanallarda ildən təmizlənmə işləri aparılır. Kanallara beton üzüklər vurulur. Belə ki, 46 milyon kubmetr həcmində olan Biləşçay su anbarında hazırda 38 milyon kubmetr su yığılıb. Buna səbəb bu il yağışların, sel sularının olmamasıdır. Biləşçay su anbarı məcra tipli anbar olduğundan bura su Biləşçayından və Motal çaydan daxil olur. Masallıda Biləşçay su istismar idarəsi tərəfindən 10.131 hektar əkin sahəsi suvarma suyu verilir. Bunun 9.982 hektarı Biləşçay su anbarı vasitəsilə, qalanı isə babasel və kiçik su tutarlar subartezyanlar vasitəsilə təmin olunur. Masallı rayonunda 10.131 hektar Biləşçay su anbarı istismar idarəsi tərəfindən əkilən əkinlər əsasən çəlti, tərəvəz, bostan və tütün. Ən əsası da hal-hazırda inkişafda olan sitrus bağlarıdır. Sitrus bağlarına suartizan quyuları vasitəsilə suvarma suyu təmin edilir. Çəltik sahələrinə Biləşçay su anbarı, Babasel su anbarına suvarma suyu təmin olunur. Rayonun Xırmandalı kəndində 60-cı illərdə bağlı olan Salyan yolu alınan ərazidən 10 kilometr uzunluğunda açıq torpaq kanalı qazılır. Bu kanal vasitəsilə alternativ su mənbəyi kimi istifadə olunacaq. Hazırda Biləşçay su anbar istismar idarəsinin texnikaları vasitəsilə lildən təmizlənmə işləri də aparılır. Burada suyun gəlişi, kəndin əkin sahələrində və heyvandarlığın inkişafında çox rolunun olması da gözlənilir. İşlərin bir həftə və 10 gün ərzində başa çatdırılması nəzərdə tutulub. 20 ildən artıq tərəvəzlə 6 hektar çiyələk sahəm var. Yonca da, bununla əlaqədar yonca da əkirəm. Nə deyim, bizdə su problemi olub əvvəllər. Keçən ildən bəri sağ olsun suvarma idarəsi və onun rəhbərliyi bizə suyu vaxtı-vaxtında verib, bizdə suvarmışıq. Yaz əkini də öz-öz bilirsiniz ki, həmişə suvarma ilə əlaqədardır. Hal-hazırda su ehtiyatımız var. Düzdür, əvvəllər yox idi. İllər qış ərzində həmişə təmizlənib. Yəni, o təmizlənməsə, keçəni təmizlənmədi, kəndimizi su bastı. Ona görə də bu illəri təmizlənib, hal-hazırda hər bir şey öz qaydasındadır. 60-cı illərin sonlarına qədər bu kanal yox idi. Çox çorlanmış şəkildə, elə bir də çay şəkildə, bir də xıra kanal şəkildə, kanal vəziyyətində deyildi. 60-cı illərin sonlarında bizim sapxoz buradan suyu kəndə aparmaq üçün, heyvandarlığı inkişaf etdirmək, tərəvəzçiliyi inkişaf, böyük tərəvəzçiliyi səhvçilik sapxoz olub sapxozumuz, inkişaf etdirmək üçün bu kanalı qazırdılar. 7-8 kilometr xol adlı kanalla bizim kəndin arasında məsafədir. Bu kanal həmin dövrdə təmizlənən idi. Bu onlardan isə bu kanal çorlanmış vəzi, yarısmaz vəziyyətə düşdü. Yarısmaz vəziyyətə düşdüyündən biz buradan istifadə edə bilmədik. Qaldıq ancaq su idarəsinin bizə verdiyi suyun hesabına. Qeyd edək ki, Biləşçay su anbarında qapalı şəbəkənin 250-300 hektar əkin sahəsində cari təmir işləri yekunlaşıb və köhnə borular yeni borularla əvəz olunub. 438 kilometr açıq torpaq kanallardan bu ilin birinci rübündə 53 kilometri lildən təmizlənərək qazılıb və əhalinin istifadəsinə verilib.